vaxtınız xeyir olsun. ARB izləyiciləri canlı yayımdan izləyirsiniz. Hal-hazırda bizi sualları olan tamaşaçılarımız buyura bilərlər. Birazdan dietoloq doktorumuzla birlikdə çox maraqlı müzakirəmiz olacaq. Suallarınız varsa buyura bilərsiniz. Və studiyamızda qonağımız var. Bayaq tamaşaçılarımıza vurğuladığım kimi dietoloq Sevinç Həsənzadə çoxdan da qonağımız olmurdu. Xoş gəldiniz doktor. Çox sağ olsun. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Bugün doktor öz üzərindəki təcrübəsindən yana danışacaq. Öz belə deyək, şəxsi təcrübəsindən deyə bilərik. Eləmi doktor? Bəli, elədi ki var. Əslində mən də sizlərdən ötrü çox darıxmışdım. Uzun zamandır verilişinizdə deyildim. Bəli, amma ən sevdiyim demək olar ki verilişdir. Çünki yaşamaq gözəldir. Həm adından da bəli, həqiqətən də yaşamaq gözəldir və bu həyatı böyük sevinç dolu, belə deyək, kompleksiz, daha rahat, sağlam. Bəli, negativ bir şeylər düşünmədən tam sağlam şəkildə həyatı başa vurmaq lazımdır. İlk növbədə də əlbəttə sağlam olmaq lazımdır ki, uzun ömürlü olaq, can sağlığı olsun və sağlam qidalanmaq ilk növbədə. Mən demək istəyərdim ki, sağlam qidalanma ümumiyyətcə nədir? Hərdən deyirlər ki, balanslaşmış qidalanma nədir? Məsəl üçün, necə edək ki, çəkimizi ev şəraitində ataq? Hətta bugünkü gündə siz bilirsiniz ki, yəni karantin dövründəyik. Bəli, hər kəs evdə qapalı qaldı. Depressiyadadırlar bir çox insanlar, yəni ki, çölə çıxmırlar, hava almırlar, depressiyaya düşürlər və aşırı dərəcədə bəli, çəkilər alırlar və hətta öz Instagram səhifəmdən belə baxıram ki, bugünkü günə kimi, yəni bu 2 ay müddət tam olacaq, artıq 2 ay olacaq elə. Görürəm ki, aşırı dərəcədə çox müraciət edirlər və görürəm ki, həqiqətən də çəkidən əziyyət çəkənlərimiz çoxdur. Və ev şəraitində necə arıqlaya bilərik sualları yaranır. Çox gözəl nəticələrimiz var. İnşallah onları da efirə verəcəklər, baxarsınız. Nəticələr necə? Məsəl üçün, hərdən soruşurlar ki, biz necə edək ki, çəkilərimiz daha rahat, bahalı bir şeylər olmasın aldığımız məhsullar. Yəni, tam ev şəraitində rahat, əlimizin altında, yəni ev şəraitində karbohidratlardan, həm proteinlərdən, həmçinin bol tərəvəzdən istifadə edərək çox rahat bir menü tərtib etmək olur. Yəni, ev şəraitində arıqladığımız zaman balanslaşmış qidalanma nə deməkdir? Bunu birinci növbədə anlamaq lazımdır. Çünki qidalar bölünür, məsəl üçün, səhər, günorta və axşam yeməyi, məsəl üçün, bu əsas götürülür. Çox sizlə artıq görüntülərimizi təqdim ediblər. Yaxşı olar ki, siz də deyəsiniz bunlardan. Bu mənəm. Bəli, öz görüntüləridir. Həqiqətən də və çəkinmirəm bunu, çəkinmirəm. Mən çəkinmirəm həqiqətən də bunu göstərməyə, çünki bu mənim nəticəmdir. Ona görə ki, çox əziyyət çəkirdim artıq çəkilərdən. 120 kiloqram çəkidə olmuşam. Heç bir dəva dərmansız, həqiqətən də sağlam bir şəkildə, əməliyyat keçirmədən, yəni bugünkü gündə də sağlam şəkildə göz qabağındayam. Və belə deyək, dietologiya çox böyük həvəsim sonradan yarandı və ikinci ixtisas kimi özüm həkiməm və Azərbaycan Tibb Universitetini bitirmişəm. Buna baxmayaraq çəkilərimi atdıqdan sonra belə deyək ki, insanlara sağlam həyat asanlıqla əldə edilə bilər deyə bunu göstərmək istəyirəm burada. Bir insan qarşısına məqsəd qoyarsa, bir insan mütləq nəticəni əldə edə bilər. Həqiqətən də, və görürsünüz xanımlarımız, ən demək olar ki, daha çox çəkil, hamısını istərdim göstərmək. Ciddi görüntülər var, bəli, bu mənim oğlumdur. Onu da deyim. Bəli. Və gördüyünüz kimi o da çox fərq var. Yəqin doktor, sizdə genetik meyilləri var, eləmi? Genetikdir, əlbəttə ki, irsi olaraqdır bu bir çoxlarında. Amma onu deyim ki, insanlar irsi kökəlir, stresdən kökəlirlər. Və həmçinin də ki, belə deyək, ekologiyamızın düzgün olmamasından, çirkli olmasından yəni irəli gəlir. Lakin bunları biz həyatda dəyişdirə bilmərik. Bu bizim əlimizdə deyil. Ən ilk növbədə qidalanmada 75%. İnsanlar bəzən deyir ki, belə ifadə işlədirlər ki, mən heç nə yemirəm, amma çəki alıram. Çox maraqlıdır. Məsələn, dadlı yeməyi sevən idiniz, şirniyyat sevən idiniz, məsələn, yoxsa siz o deyilənlər həqiqətən düzdür? Mən ümumiyyətcə başa düşdüm sizi, mən şirniyyatı ümumiyyətcə sevmirəm. Baxın, bəzi insanlar var ki, şirniyyatı sevmirlər, amma deyir ki, aşırı dərəcədə yeyirəm. Və yaxud da deyirlər ki,
şirniyyatsız bir gün belə dayana bilmərəm. Bəli. Bu halda, hallarda yəni olur. Hı -hı. Səbəblər var sözsüz ki, bunları biz araşdırırıq, analiz veririk. Hı -hı. Və analizlərdən dolayı artıq məlum olur ki, problem hardadır. Bu problemi kökündən yəni ki, həll etmiş oluruq. Necə həll edir? Yəni ki, müalicə yazılır. Hı -hı. Müalicə verməklə, dəva dərmanı ilə paralel olaraq dieta proqramı da olduğu zaman, o zaman ancaq effektini görə bilirlər. Yəni, söhbət aşırı dərəcədə obez xəstələrindən gedir. Bəli. Müalicəsiz burada qeyri-mümkündür. Burada artıq hipotiroz var, burada artıq insulin dirənci var, şəkərli diabetlərimiz var, aşırı kök olanlar var. Bir çox problemlər, hemoqlobinin aşağı olması və s. və ilaxır. Yəni ki, qaraciyər piylənməsi, daxili piylənmə nə zaman baş verir? Burada hətta yağlı yeməklər yediyimiz anda baş verir və dərəaltı piqatı bəs necə toplanır? Hı -hı. Ancaq səhhatlarımız düzgün olmayanda. Baxın, siz deyirsiniz ki, ac qalır və artıq çəki alır. Bəli. Necə ola bilər bu? Bəli, elə məsəl üçün pasientlərimiz də var ki, hansı ki deyirlər ki, mən ac qalıram. Hı -hı. Və necə olur ki, mən çəki artırmışam. Burada bilirsiniz, yəni insulin birinci növbədə ümumiyyətcə bilmək lazımdır ki, səhər yeməyi mütləqdir. Ola bilər insanlar səhər yeməyi var, amma günortanı gecikdirir 4-ə 5-ə qədər. Ac otururlar siz demişkən, yəni bəli, yemirlər. Bu zaman insulin dirənci orqanizmdə çox aşırı dərəcədə düşür aşağı. Aşağı düşdüyü zaman biz sonrada nə yeyir isə hər bir qida bizim orqanizmamızda depolaşır, depo halını alır. Və dərəaltı piqatı daha çox çoxalır. Yəni orqanizm sanki yanlış olaraq öz müdafiəsi işə düşdüyü üçün. Bəli, yəni öz orqanizmasından belə deyək, şəxsi pi ehtiyatından özü istifadə etmir. Sanki acılıq yaranıb, insulin dirənci üzülüb insan və siz ona nə verirsiniz, o gözləyir ki, nə zaman ona verəcəksiniz bir qida, yəni ki, enerji alsın. Və aldığı zamanda tez onu orqanizmdə depolaşdırır. Yəni dərəaltı piqatı burada çox alır. Bəli, çəki. Ona görə də mən demək istəyirəm ki, balanslaşmış qidalanma. Yəni səhər yeməyi mütləqdir, ara öyün mütləqdir, günorta yenə də ara öyün və təxminən ikinci ara öyün 15-30-a düşür. Doktor, ara öyünləri məsələn insanlar nə atsınlar? Yəni o ara öyünlərdə nə yeyə bilər? Ara öyünlərə tək bir məhsul deyil. Məsəl üçün ara öyündə bir çox ağartı, daha çox kalsiyumdan tərəvəz və belə deyərdim ki, meyvələr. Bunlar hamısı ara öyünlər sayılır və yaxud da çay içə bilərlər. Yəni bu da ara öyün sayılır. Yəni bu zaman sanki bir şeylər atışdırırsan yeməyə qədər və beynə siqnal çatır ki, aha, mən bir şeylər atışdırdım məsəl üçün bu anlamda. Gün meyvələr məsəl üçün günün ilk yarısında 10-30-da məsəl üçün verilir ki, ara öyün kimi və daha çox burada hətta kəsmidən də olar istifadə eləmək, qatıqdan olar, ayran olar, məsəl üçün tərəvəz də olar, çərəzlərdən də olar. Hətta günorta yeməyindən sonra 15-30-da belə bu saydıqlarımı da icazə vermək olar. Amma bir şərtlə ki, meyvə artıq olmayacaq. Meyvəni biz salırıq günün ilk yarısına. Çünki üzü axşama doğru biz meyvə yisək, o da piylənməyə gedir. Niyə? Çünki meyvələrin tərkibində şəkər var. Şəkər ki, hansı ki, piyə çevrilir. Deməli, yəni, günün birinci saatini salırıq ki, gün ərzində o enerjini sərf edir. Bəli, yəni meyvəni yemədinsə günün ilk yarısında artıq o meyvə saatını itirmiş oldun. Bəli, üzü o biri gündə məsələn istifadə edə bilir. Yəni mənim proqramım belədir yəni. Aydındır. Yeməklər necə doktor? Bax, o yeməkləri necə seçirsiniz? Məsələn, bəzən görürük ki, məşhurlar qarşılarında xüsusi o servislərdən istifadə edirlər. Dietik yeməklər onlara hazır gəlir. Hə, səhər bunu yeyirəm, günorta bunu yeyirəm, axşam bunu yeyirəm. Bir çox qidalar ümumiyyətcə bişmiş halda, məsəl üçün, çoxları istifadə edirlər. Mən deyərdim ki, bir müddət demək olar ki, özümüzü öyrəşdirmək lazımdır çiğ tərəvəzlərə. Hərdən olur pasientlərimə deyirəm ki, məsəl üçün, ağ kələmdən istifadə edin, çuğundurdan. Deyirlər ki, çuğunduru bişmiş halda. Deyirəm, yox, çiğ. Niyə ki bişmiş? Məsəl üçün, biz onu əgər çiğ halda rəndədən keçirsək və yanında, məsəl üçün, ağ kələmdən bol istifadə etsək, bu arada da onu deyim ki, fitanzit maddəsi var ki, kələmdə, gül kələmdə, o biri qırmızı kələmdə, bütün kələm növlərində vardır bu maddə ki, hansı ki, orqanizma çox böyük xeyri var. Həmçini də ki, ağ kələm tez arıqladır. İnsanın həm də bağırsaqlarında belə deyək, tez həzmə verir qidaları. Amma təəssüf ki, bir çox insanlarda mədə bağırsaq sistemində biraz problemlər olduğu üçün bu hətta kələm köp də verə bilər. Ona görə sözsüz ki, bir kliniki dietoloq kimi, mən həm kliniki dietoloqam, stasionarda olan xəstələrimizə, həmçinin belə deyək, şəkərli diabetlərə, öt kisəsində problemlər var, məsəl üçün, bu kimi xəstələrə, şəkərli diabetlərdir, sonra hipotirozun xəstələrdir, yəni ümumiyyətcə insult xəstələridir. Bir çox xəstələrimizə qida rejim proqramı yazıram, hətta hamilə xanımlar, süd verən analar,
Yəni ki, belə qida proqramı hər biri üçün mütləq vardır və tərtib olunur. Düşünürəm ki, qidalanma həqiqətən çox böyük mədəniyyətdir və bunu öyrənməyimiz çox lazımdır. Və bundan sonra, düzdür, Azərbaycanın gözəl mətbəxi var, amma biz bugün onları nə dərəcədə doğru istifadə edirik? Çox yanlış istifadə edirik əslində mətbəximizdən və bugünkü gündə həqiqətən o çiğ tərəvəzdən istifadə eləməyimiz, meyvə tərəvəzə keçməyimiz çox vacibdir. Doktorların o məsləhətlərlə insanlar həqiqətən üzü ona doğru getsələr, artıq gördük ki, hətta bu koronavirus yayılan dönəmdə də doktorların ancaq çağırışı bu idi ki, ağır zülallı qidalardan uzaq durun, çalışın maksimum çiğ tərəvəzlər. Həm də gücləndirən qidalardan istifadə edin, belə deyilirdi. Bəli, bu arada da immuniteti gücləndirən qidalardan da biz bilirik ki, zəncəfildir, sarımsaqdır, soğandır. Bəli. Bu kimi də belə deyək, qidalara üstünlük versinlər. Doktor, elə ədəvalara zəhmət olmasa, burada bir nəzər sağlığı zəhmət olmasa, necə və harada istifadə eləmək olar? Çünki ədəval bizim xalqımızın vazgeçilməzidir. Əslində, mən proqramlarımda ədəvalardan imtina etməklərini o qədər də tövsiyə etmirəm. Sözsüz ki, biz bilirik ki, adi duzu, bəli, faydalı olanları da var. Duzu belə hətta icazə verirəm. Hərdən anlamırlar, elə bilirlər ki, tam duzsuz, yaxsız belə bir qida qəbul edəcək. Xeyr, hər yanlışdır. Bir şeydən də məhrum eləmək, yəni insan özünü məhrum etməməlidir. Hətta belə deyək, ödül günləri də olur pasientlərin. Ədviyyatlardan, məsəl üçün, biz bilirik ki, sarı kök, məsəl üçün, sonra darçın, bunlar şəkərli diabeti, insulin dirəncini biraz normallaşdırır. Məsələn, axşam istifadə edirik, qatığa qarışdırıb verə bilirik 9-da, ara günlər, ara öğünlərdə belə deyək. Ondan sonra bəzi, məsələn, çiyə toxumudur, çəzmə çox köməyi var, razyanədir, bunlar, yəni ki, pul bibərdir, zəncəfildir, bunlar hamısı immuniteti gücləndirən, metabolizmi gücləndirən ədviyalardır. Yəni ki, əslində, belə deyək, çox da duzlu qidanı yemək olmaz, çünki duz suyu demək olar ki, orqanizmdə tutub saxlayır özündə. Lazımdır ki, müəyyən qədər, yəni ağız dadını bilən qədər yəni istifadə etmək olar ki, yəni yeməkdən qaçmasınlar. Doktor, rəfiqələrimdən biri belə bir üsula əl atıb, səhər saatlarında yaxşıca yeyir, hətta bəzən gecədən qalan boyatı da yeyir. Günorta vaxtında nə edir? Ya tərəvəz salatı, ya meyvə salatı, bax bunlarla, yəni acdımı meyvə tərəvəzin üstünə gedir. Doğrudur mu qidalanması? Biri var ki, tam olaraq heç bir şey yeməyəsə, heç tərəvəzlə qidalanansam, bu da düzgün deyil. Ümumiyyətlə heç nə yemir. Gün ərzində sonra heç nə yemir. O zaman burada artıq, məsəl üçün, normaldır, müəyyən bir çəki atacaq. Deyir, bu mənə bəs eləyir doymaq üçün. Sadəcə mədə doyuzdurur, amma bir şey də var ki, biz protein də qəbul etməliyik, biz karbohidratları tam olaraq həyatımızdan yəni kəsib silə bilmərik. Məsəl üçün, mən bir dilim qara çörəyi ən azından səhər, mütləq səhər yeməklərində tövsiyə edirəm, var yəni proqramda. Sonra kimlər ola bilər ki, məsəl üçün, çörəyi sevmirlərsə yerinə xlipsi, bu, yəni əvəzləyicilər var, suxarı çörəklər var, belə istifadə edirlər. O ki, qaldı günorta və axşam yeməklərində. Siz deyən, məsəl üçün, salat bol və protein yandı mütləq olmalıdır. Bu, axşam yeməyinə salsa, məsəl üçün, daha məsləhətlidir. Amma günorta heç olmasa, yəni menyumuzda karbohidratın, yəni ikinci dərəcəli karbohidrat belə deyəkdir. Bunlar hansılardır? Qriçqadır, bulqurdur, perlovadır, məsəl üçün uzun düyüdür, düyüdən də istifadə etmək olur və qədəri önəmlidir. Bir 3-4 qaşıq, 5 qaşıq götürsələr bu bəs eləyir və yanında protein, bol salat. Demək ki, salatlar əti parçalayır, çünki tərkibində çoxlu liflər var, həzmə tez getməsi üçün və mütləqdə karbohidrat ikinci dərəcəli ən azından bizim menyumuzda olmalıdır ki, müəyyən vitamin çatışmamazlıqları sonradan yaşanmasın. Bu arada tamaşaçılarımıza vurgulayım ki, ekranda nömrələr var, götürüb doktora rahatlıqla müraciət eləyə bilərsiniz. Həmin nömrələri qeyd eləməyi unutmayın ki, sonra unudacaqsınız və necə müraciət eləyəcəyinizi bilməyəcəksiniz. Hə, doktor danışırdı, kim idi, axtaracaqsınız. Nömrələri götürüb yazın, sizin üçün rahat olsun və bu günlərdə görür ki, çox insanın hələ ehtiyacı olacaq dietoloqlarımıza doğru qidalanmayla bağlı, çəki atmaqla bağlı. Qısa bir reklam fasiləmiz olacaq, ardından doktorumuzla müzakirəmizə davam eləyəcəyik. Canlı yayımdayıq, suallarınız varsa canlı efirimizin nömrələrini də yığa bilərsiniz. Bugün Yaşama Gözəldir'in qonağı dietoloq Sevinç Həsənzadədir. Öncə öz nümunələrindən başladı doktorumuz müzakirəmizə. Əgər qidalanmayla bağlı ya da artıq çəki atmaqla bağlı suallarınız varsa, metabolizmimiz necə öz qaydasına gəlsin, otursun deyə düşünürsünüzsə, ümumiyyətlə qidalanma sehri ilə, o incə məqamları ilə bağlı doktorumuzu yığmaq imkanınız var. Ekranda nömrələri də görürsünüz. Götürün bir yerə qeyd edin ki, doktorumuza rahatlıqla müraciət eləyə bilərsiniz. Bir də doktor, su, yuxu və fast foodlar.
bunlara zəhmət olmasa toxunaq. İlk növbədə onu deyə bilərəm ki, su. Hər bir kəsin problemidir. Deyirlər ki, mən 2 litr, 3 litr içirəm. Bunu bilmədən necə içmək olar? İlk növbədə bilməlisiniz ki, öz çəkinizi 30-a vurmaqla, məsələn 100 kiloqramda olan çəkidə insan 3 litr su içməlidir. Və yeməkdən yarım saat əvvəl, yarım saat sonra su içilməlidir. Yuxu 8 saat ən azından olmalıdır, normativ budur. 8 saatdan nə çox, nə də az, yəni 6 saatdan da az yatmamalıyıq. Çünki bizim əsəblərimiz pozulur, demək olar ki, gün ərzində sonradan çox yatırıqsa ya az yatırıqsa, 200-300 kalori orqanizm gün ərzində daha artıq kiloqram çəki alır. O ki, qaldı fast foodlara. Fast foodlar biz bilirik ki, ayaq üstə yeyilən qida sayılır və orqanizm üçün çox ziyanlıdır və mən sayardım bunu ki, boş kalori, artıq kalori alırıq, yəni sadəcə və yağlar orqanizma lazım olmayan belə deyən, trans yağlar var ki, hansı ki, çox ziyanlıdır orqanizm üçün və artıq çəki almamızın səbəbi olur. Daha çox da bunu tələbələr, məktəb uşaqları istifadə edirlər. Tez, həm bahalı qida sayılır, həm də tez əldə olan qida sayılır ki, tez hazırlanmış. Ona görə də ayaq üstə atışdırmaqla yeyirlər və artıq çəkilər alırlar. Sözsüz ki, biz necə tövsiyə edirik? Tövsiyə edirik ki, ən azından heç olmasa ayda bir dəfə və ya iki həftədə bir dəfə istifadə etsələr heç bir ziyanını görməzlər. Amma bunu vərdiş edənlər var. Davamlı olaraq əgər qida qəbul edərlərsə fast fooddan, o zaman sözsüz ki, artıq çəki alacaqlar və qan damar sistemi üçün, xolesterin artırılması üçün, həmçinin ürək damar sistemidir, qaraciyər piylənməsidir, məsələn, şəkərli diabetlərdir, digər xəstələrimiz üçün də aşırı dərəcədə ziyanlıdır və həyat tərzimizin, belə deyək, həyatımızı demək olar ki, qısaldırıq, ziyanlıdır. Odur ki, tamaşaçılarımız, yəqin ki, doktorumuzun bu məsləhətlərini əməl eləyərlər. Daha çox da sizin dediyiniz kimi insan o daha çox inkişaf elədiyi yeniyetməlik və gənclik çağıdır ki, bu da məktəb və universitet illərinə, institut illərinə təsir eləyir. Ali təhsil ocaqlarında təhsil aldıqları dövrləri elə zərərli qidaları orası alaraq da elə ondan artıq yanlış yönü götürürük. Bəs salam, ömrü boyu da belə davam edirik. Artıq çəkiləri də orada alırıq, metabolizm də orada pozulur, xəstəlikləri də orada tapmağa başlayırıq. Bugün doğru qidalanmağımız o qədər önəmlidir ki, bəlkə də həyatımızdakı hər bir məqamdan çox önəmlidir. Doğru qidalanma, gözəl bir qida mədəniyyətini yaratmaqımız. Həm görünüş gözəl olur, həm üzdən təravətli oluruq, cavan qalırıq və özümüzü əlbəttə ki, sağlam hiss edirik. Doktor, təşəkkür edirəm sizə bu məsləhətləriniz üçün. Çox istəyərdim zamanımız uzun olsun və bu sualları çoxlu ünvanlayım sizə. Tamaşaçılarımıza da maraqlıdır.